Cephe 191'den 13. meselenin 50'lik. Hedef tahtası dairelerin radyosu 1 fut artırılmakla hazırlanmıştır. 1 fut 30 tam %48 santimetre beraberdir tekriben. A bendi. Hedef tahtasının eninci halkasının sahesini gösteren düsturu yazın. B. 10. halkanın sahesini kvadrat santimetreyle ifade edin. C. En halkalı hedef tahtasının sahesini gösteren düsturu yazın. Ve D. En 1, 2, 4, 8 kıymetlerinde hedef tahtasının sahesinin kıymetini aldığınız düstura göre hesaplayın. En'in kıymetini 2 defa artırılması saheler necə değişir? Ve A bendindedir ki, hedef tahtasının eninci halkasının sahesini gösteren düsturu yazın. Belə bir hedef tahtasıdır. Radiusu 1 futa beraber olan halqalar çekilib. Birinci. İkincisi isə artıq 2 futa beraber olan halqadır. 2 dəfə radiusu artırılıb. Üçüncü dəfə 3 futa beraber. Bu 1 futdur. Birinci dairənin halqası, radiusu olsun R1. Dairənin sahəsini bilir ki, S bərabərdir. Pi R kvadratı düsturundan hesablanır. Onda birinci dairənin sahəsi olar S1 bərabərdir. Pi R1 kvadratı. İkinci halqanın sahəsi isə, ikinci halqanın sahəsini tapmaq üçün, bu iştirikliyirəm, ikinci halqanın sahəsini tapmaq üçün ikinci dairənin sahəsini taparıq, ondan birinci dairənin sahəsini çıxarıq. Yəni S2 bərabər olar Pi R ikinci, artıq bu dairənin ikinci dairənin sahəsi radiusu olacaq 2R1. Onda pi 2r1 kvadratı çıxılsın. Birinci dairənin sahəsi pi r kvadratı r1 kvadratı. Bu da bərabərdir 4 pi r kvadratı çıx pi r kvadratı 3 pi r kvadratına. Üçüncü S3, üçüncü dairəninki olacaq pi, bu dəfə dairənin radiusu olacaq 3R, onda olacaq pi 3R1 kvadratı, çıx pi S2'nin sahəsi, daha doğrusu S2 yox, 2R'in kvadratı. Bundan qabaq ki, artıq bu üçüncü dairənin radiusu, üçüncü dairə, halqanın radiusu tapmaq üçün. Bu dairənin sahəsindən, üçüncü dairə, yəni bunun radiusu olacaq 1, 2, 3, R1. Bu dairənin radiusundan bu iki dairənin və yaxud da bir bütöv dairənin, yəni radiusu 2R1-ə bərabər olan dairənin sahəsini çıxarıq. Pi 2R1 kvadratı. Bu da bərabərdir 9R1 kvadratı çıx 4R1 kvadratı 5 Pi R1 kvadratı. Və ilə axıra. Və nəhayət S n-ci halqanın sahəsi isə bərabər olar pi radiusu olacaq n vurulsun r kvadratı çıxılsın. N-ci halqanın radiusu n vur r olacaq da bir dənə radiusun halqanın radiusu R1-dir. Onda n-ci halqanın n dənə R1 olacaq.
Eninci algan dairenin sahesi olacak. Pi r1 n r1 kvadratı çıxılsın. Eninci halqanın axtarıqsa. Eninci dairenin sahesi çıxılsın. Ondan bir dənə qabaqki dairenin radiusu pi n çıxılsın 1 r1 kvadratı. Bunu indi sadələşdirsək, bu ümumi eninci düsturu, bunu yaza bilərik ki, pi, r1 kvadratı hər ikisində var. Bunun pi, n vurulsun, r1 kvadratıdır. Çıx, pi, n çıxılsın, 1 kvadratı vur, r1 kvadratı. Pi, r1 kvadratını ikisindən də çıxardar qabağa, pi, r1 kvadratını çıxartar qabağa. Birinci vurğudan qalır n kvadratı. Burada n kvadratını unutdum. Pi n kvadratı çıxılsın. N çıxılsın 1-in kvadratı. Bu da bərabərdir. Pi r1 kvadratını saxlayaq. Bu isə a kvadratı çıx b kvadratıdır. Yazaq n çıxılsın. N üstə gəl 1. Vurulsun. N üstə gəl. N çıx 1. Birinci mötərizədə n-lər gedir. Qalır 1. Pi r1 kvadratı vurulsun. İkincidən isə 2n çıx 1. Deməli, ümumi halqanın, n-ci halqanın düsturu, sahəsinin düsturu olur. S, n bərabərdir. 2n çıx 1. Pi r kvadratı. Burada R1 də yazmaq olar. R kvadratı bir dənə radiusdan istifadə edirik. Onda elə qalsın R kvadratı. Ümumi n-ci halqanın sahəsi oldu bu qədər. İndi bizdən A bəndində soruşur ki, hədəf taxtasının n-ci halqasının sahəsini göstərən düsturu yazın. Bunu yazdıq. 2n çıxılsın 1 pi R kvadratı. B bəndində soruşur, 10-cu halqanın sahəsini kvadrat santimetrlə ifadə edin. Onda 10-cu halqanı tapmaq üçün n-in yerinə 10 yazarıq. N, S 10 bərabər olar 2. 2 vurulsun n 10, 20 çıx 1, 19 vur pi r kvadratı. R də santimetrlə götürsək 1 fut deyir. 1 fut 1 fut bərabər 30 tam təqribən 30 tam %48, yəni 30 tam 10 da 5 götürək. Vurulsun 30 tam 10'da 5'in kvadratına. Bu da beraberdi. 30 tam 10'da 5'in kvadratı 930 tam %25. 19 vurulsun. 930 tam %25 pi. Bu da beraberdi. 17.674 tam 10'da 5 pi kvadrat santimetr. 10'uncu halqanın sahəsi olacaq bu qədər. Kvadrat santimetrdən. S bəndində soruşur. N halqalı hədəf taxtasının sahəsini göstərən düsturu yazın. N halqalı hədəf taxtasının. Bu artıq N halqalı hədəf taxtası dairədir. Artıq halqa yox, dairə olacaq. N dənə halqa. N halqalı dairə artıq burada sadəcə olaraq radiusu N dənə R-ə bərabər olacaq. N dənə R-ə. Onda S N bərabər olar pi N vurulsun R kvadratı. O da yəni pi n kvadratı r kvadratı. Və sonra D bəndində isə soruşur ki, n bərabər 1, 2, 4, 8 qiymətlərində hədəf taxtasının sahəsinin qiymətini aldığınız düstura görə hesablayın.
Mesela bir ikisini topa en beraber bir ve ikisini topa. Eğer en beraberdir bir, iki, dört, sekiz olarsa bir nesnesini topa. S en üst durum taptı bu. Onda S bir olar pi R kvadratı. R futuna götürürse gelir bir pi'ye beraber olar. Bir pi bir futa beraberdi bir fut kvadratına. Eğer 2 olsa S2 olacak pi 2'nin kvadratı 4 1'in kvadratı da 1. Yani 4 pi ya. S 4 beraber olar pi vurulsun 4'ün kvadratı 16. Yani 16 pi. Ve ilahır 8. de hemçinin. Ve bir de soruşur ki eğer diametri enin kıymetini 2 defa artmasıyla sahalar nice değişir? Biz taptık, düsturu taptık ki eninci en radyusta eninci en halkalı dairenin radyusu budur. Eğer eni 2 defa artırsa onda sahanın düsturu olan Sn beraber olan pi 2n kvadratı vurulsun r kvadratı. Bu da beraberdi. Pi r kvadratı vur 4n kvadratı. Şimdi bu bunu n'den yok m'den işaretliyik. Yani 2 defa artırdık. Yani n beraberdi 2n'e. Onda indi s neçe defa artmasını tapmak için s n bölünsün s n'i topak. S n budur. 4n kvadratı pi r kvadratı bölünsün. S n ise pi n kvadratı r kvadratı. N kvadratı pi vur r kvadratı. Bunlar ikizler olur. Kalır 4. Beraber de 4. Demek ki sahe 4 defa artar. 14. meseleye bakalım. Kompüterde her hansı element aktarışı binar aktarış üsuluyla aktarılır, hayata geçirilir. Bu aktarış üsuluna göre ilk olarak məlumatlar siyahısının ortasına keçirilir. Və aktarılan elementin siyahının hansı yarım hissəsində olduğu müəyyən edilir. Bununla da məlumatın digər yarısını yoxlamağa ehtiyac qalmır. Daha sonra bu yarım hissə yarıya bölünür və elementin yeri müəyyən edilir. Lazımı element tapılana qədər aktarış bu qayda ilə davam etdirilir. Burada bu şəkildə də verilib hansı üsul aktarılır. Birinci İlkin məlumat bazasıdır. Birinci keçiddə bunun yarısını qoyulaqaraq yarısında axtarılır. Sonraki addımda həmin o yarının yarısında bu qaydada davam etdirilir. Onda biz tapaq görək birinci A və variantında deyilir 2048 elementdən ibarət məlumatlar siyahısında. Birinci keçiddən sonra qalan elementlərin sayını göstərən ifadəni yazın. Deməli birinci tutaq ki verilib ki 2048 dənə element verilib. Elementlərin sayını göstərən hədd olsun 2048. Birinci məlumat bazası 2048-ə bərabərdir. Sonra ikinci bir addımdan sonra ikinci baza bərabərdir birincinin yarısına 2-də 1 B1-ə. Növbəti 3-cü addım özündən əvvəlki addımın bazanın yarısını, onun yarısını, yəni 2-də 1 B2-2-yə. B2 də buna bərabər olduğu üçün onu da burada yaza bilərik 4-də 1 B1. Və bu qayda ilə davam edir. Buradan fikir versək görürük ki, hər dəfə 2-də 1-ə hər növbəti addım özündən əvvəlkinin 2-də 1-ə vurmaqla alınır. B3 də 2-də 1 B2-yə. Onda buradan ədədi həndəsi silsilə alınır. Bunu həndəsi silsilə kimi baxmaq olar. Vurğu da Q bərabərdir 2-də 1 olan. İlkin birinci həddidir 2048 olan B1. 2048 olan bir həndəsi silsilə kimi baxmaq olar. Onda bu həndəsi silsilənin eninci həddi. Yəni
en attımdan sonra kalacak məlumat bazasının ifadəsi olar. BN beraber olar. 2'də 1 üstündə N çıx 1. Vuruq 2'də 1'ə beraberdir. Vurulsun B1. Birinci həddə. Bu ifadəyə görə, indi burada soruşur, 2048 elementdən ibarət məlumatlar siyasının eninci keçiddən sonra qalan elementlərin sayını göstərən ifadəni. Burada sadəcə olaraq B1-in yerinə 2048 yazsa, buradan alırıq ki, BN bərabər 2-də 1 üstündə N çıx 1. Amma bir şey diqqət etmək lazım, burada eninci keçiddən sonra, yəni N üstə gəl birinci attımda. En üstte yani birinci attım düşünse onda olar B en üstte yer 1 beraberdi. 2'de 1 yani Q üstünde N vurulsun B 1. Bu da Q 2'de 1'e beraberdi. 2'de 1 üstünde N vurulsun B 1'de 2048. 2'de 1 üstünde N vurulsun. 2048 ise 2 üstünde 11'e beraberdi. 2'de 1 üstünde N'i 2 üstünde menfi N kimi görsetsek. 2 üstünde menfi N vurulsun. 2 üstünde 11. Bu da beraber 2 üstünde 11 çıx N'e. Deməli 2000'inci keçiddən sonra N'inci attımdan sonra qalan məlumat elementlərin sayını göstərən ifadə budur. B bəndində isə soruşur ki, axtarılan element ən pis halda ən sonuncu keçiddə tapıla bilər. Bu halda 2048 elementli məlumatlar toplusunda N-in hansı qiymətində axtarılan element tapılacaq? Axırıncı ən sonuncu keçid, yəni ondan sonra artıq keçməyə yer yoxdursa, yəni bir attım qalıb da birinci ən sonuncu attım 1-ə bərabərdir. Qalan məlumatların elementlərinin ifadəsini göstərən düstur da budur. Deməli 1 bərabər olar buna. 2 üstündə 11 çıx n-ə. Qalan elementlərin sayını göstərən ifadə bu. Qalan element də 1 dənə. Onda buradan 1-i əgər 2 üstündə 0 kimi yazsaq, bərabər də 2 üstündə 11 çıxsın N. Buradan da 11 çıx N bərabər də 0-a. Bu da N bərabər də 11-ə. Deməli, 11 dənə keçiddən sonra element tapılmalıdır.